Ermənistandan tibbi heyətin olduğu helikopterin Qarabağa daxil olması təmin edilib. Bu barədə Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev platformadakı paylaşımında qeyd edib. Prezidentin köməkçisi əlavə edib ki, bölgədə tibbi yardıma və qayğıya ehtiyacı olan insanların aparılması üçün Ermənistandan tibbi heyətin olduğu helikopterin Qarabağa daxil olması təmin edilib. Hikmət Hacıyev onu da bildirib ki, dünəndən etibarən Ağdam, Sabirabad və Saatlı rayonlarındakı xəstəxanalar Xankəndindən xeyli sayda xəstənin qəbul edilməsi üçün hazırlanıb və bu xəstəxanalar əlavə tibbi heyətlə gücləndirilib.